Baxın, bu indi bəzi belə deyim də, sizin yanınıza gələn pasiyentlər var da, hansılardır ki, bu problemlər olurdu, Bəli, bellə çox. bağlı müxtəlif. Belli, bağırsaq bəli. problemidir, çox mədə problemi. Mənə prosta maraqlıdır ki, bax, proses mən başa düşürəm də, bu nəfəs alırıq, veririk, gedir. Bu necə ola bilər ki, bu nəfəs, o gəlir beldəki ağrıları götürür. Ya məsəl üçün belə deyim də, qrija var, onu götürür və yaxud da falan müalicə eləyir də onlar. Necə olur o? Necə Necə proses müalicə gedir? eləyir? Məsəl üçün biz orada mən sizə keçən çəkilişdə də dedim ki, hərəkətlərlə bir yerdə nəfəslər işlənilir. Hərəkətlər, əvvəl nəfəs texnikaları işlənilir. İnsan bədəni tam hazır olan vəziyyətdə düşdükdən sonra hərəkətlərlə bir yerdə nəfəs texnikaları işlənilir. Və biz burada təsəvvür edin ki, hərəkətləri işlədikdə bədənə nəfəslə bir yerdə oksigen verilir. Və o, məsələn, belində problem var, belində ağrı var, belində qrijası var və yaxud kürəyin ortasında qrijası var, kürək bölgəsində və yaxud boyun bölgəsində qrijası var və o nəfəslərlə işləyə-işləyə, inanın birinci seansdan pasiyent seans bitən kimi, dərs bitən kimi öz hisslərini biruzə verir ki, məsələn, mən gələndə mənim boynumda necə ağrı var idi? Yoxdur. Burada proses necə getdi? Hərəkətləri işləyə-işləyə bədənə oksigen verdi. Öncədən dəxi onun bədəninə oksigen vermişdik. Bədən nəfəs texnikaları işləmişdi. Birinci beynini sakitləşdirir, bədənini sakitləşdirir. Məsələn, bir seans, 2 seans, tutaq ki, insanın onurğa sistemində problem var. Və sonra nəfəslər və hərəkətlər. Onda mən siz necə belə başa düşürəm ki, məsəl üçün beynimizin unutduğu şeyləri amma bədən xatırlayırdı onda. Bəli, bədən heç nəyi yaddan çıxartmır. Onda faktik olaraq insana baxaraq, yəni vəziyyətinə baxaraq demək olar da nədir? Bəli, deməli beynin unutduğunu bədən heç zaman unutmur. Yəni məsələn, tutaq ki, biz sizdən nəfəs texnikaları işləyirik. Hər hansı bir nəfəs texnikasını işlədikdə təzə başlamışıq. Sizin gözünüzdən yaş gəlir. Bəli, olub belə. Bəli, məndə də olub. Məndə də çox olub. O yaş mənim bədənimin keçmişdəki yaddaşıdır. Mənim bədənimin yaddaşıdır. O çıxmalı idi, çıxmırdı. O çıxmalı idi, o çıxmayıb. Başa düşdünüz? Maraqlıdır. Ona görə də bədən heç bir nə hadisəni unutmur, nə emosiyaları unutmur və nəfəs də onu həmin keçmişi qaytarır. Məsələn, nəfəs işləyişdə baxırsınız ki, insanın gözündən yaş gəlir. Mən hər dəfə deyirəm, ağlaya bilərsən. Baxırsınız ağlayırlar. Amma heç bir səbəbsiz. Baxırsınız elə insan var gülür. Heç bir səbəbsiz. Yəni həm ağlaya bilərsən, həm gülə bilərsən. O sənin keçmişdə yaşadıklarındır. Nəfəs eləyə-eləyə bədəni təmizləyə-təmizləyə çıxardırsan onu bədəndən.